Bakı şəhəri Nərmanov rayon polis idarəsinin rəisi vəzifəsini müvəqqəti icra edən polis polkovnik leytinantı Fərid Bəliyev işdən çıxarılıb. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Evazov müvafiq əmr imzalayıb. Nazirin daha bir əmri ilə Nərmanov rayon polis idarəsinin 17-ci polis şöbəsinin rəisi polis polkovniki İltimas Yusifli də vəzifədən azad olunub. Vəliyev və Yusifli rayon ərazisində karantin rejimi qaydalarının mühafizəsində yol verdikləri nöqsanlara görə işdən çıxarılıblar. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev hər iki faktı təsdiqləyib. Qeyd edək ki, Nərmanov ərazisində yerləşən Infinity və Extra gecə klublarının qadağan olunmasına baxmayaraq, gecə saatlarında da işlədiyi, o cümlədən qəlyan verdiyi məlumatı yayılan kimi Infinity gecə klubunun rəhbərliyi Samik Babayev və Camal Nasir, Ekstra gecə klubunun rəhbərliyi Dilsuz Dəmirçiyev və Əmrah Yusifov həbs ediblər.